Zelenski artıq bir şimvala çevrildifti. Əs-səvətam. Putin in klon adlandırdığı Zelenski onun özünü alçatdı. Onu sıfıra endirdi. Bu sözləri Kanal Onuçə müsahibəsi zamanı Haqq-ədalət partiyasının sədrinin birinci müavini Polkovnik İsa Sadagov deyib. Polkovnik bu gün Putin-in bütün imkanlardan istifadə edərək Zelenskiy-dən qisas almaq istədiyini bildirib. Zelenskiy-ni təkçi Ukrayna xalqı yox. Bu dəqiqə bütün dünya qoruyur deyə İsa Sadagov əlavə edib. Zelenskiy o dünyaya meydan oxuyan özünü şişirdiyi yürüşü zadı görərdinizdə nədir? açıq belə hamsını təqdir etmək, hamına yuxarıdan baxmaq, mas arxasında belə Zelenski o klon adlandırdığı yerlə bir etdi. Sürdü onu. Sıfıra endirdi, aşağıladı. Ona görə də bunda o qədər nifrət var. Bu əlindən gələndə gələni edəcəy. Bütün o uzun illər ərzində o KKBP sistemləri üçün onlar yenə də qalmışdı da. Çalışacaq Zelenskinin nəyin bahası olur olsun, sıradan çıxartsın. Ama Zelenski'ni ancak Ukraynalılar mu? Zelenski'ni bütün dünya koruyor. Dünyanın bütün imkanları bugün Zelenski'nin serencamındadır. Havadır, kosmikdir, yerde o şeyler, özür dilerim, keşfiyat vs. Necə ki, vaxtıyla Saakashvili'ni koruyurdular. En şekilde Zelenski'ni. Ama aziz vatanlar, Zelenski eşk olsun, Liderdi. Bazıları nedense kıskanır. <laughs> Mavi Zelenski liderdi. Tarih yazdı. görünməmiş. Qısa bir müddətdə Ukrayna xalqını birləşdirdi və savaşın bu qırğınlar, dağıntılar zamanı 93% əhalinin 93% Zelenskiyə dəstək verir, dəstəkləyir. Digərçün Zelenskiyni sıradan çıxartdılar. Zelenskiy artıq bir simvala çevrilmişdi. Əs-səlam və təhlükə. O simvol uğrunda, artıq Zelenskiy uğrunda yox. Digərçün o simvol uğrunda, o simvalla nədir? Jelenski bu gün o simvaliziruyur müstəqilliyi, da? Ukraynanın müstəqilliyini simvalizə edir Jelenski. Bular Ukraynanın müstəqilliy uğrunda savaş aparır. Ən son verdə hesadəişəsidir.